Plantopya, təbiətdən gələn hisslər. Bugün səhər saatlarından xəbər portallarında Azərbaycan Respublikasının xalq artisti Ağrıdaş Ağayev ilə bağlı xəbərləri biz eşidirik. Birinci mən xəbərin yalan olduğunu düşünürdüm. Amma sonra yayılan videolar məsələnin nə qədər ciddi olduğunu ortaya qoydu və biz reklam vaxtı o görüntüləri seyr elədik və dəhşətə gəldik. İnanın ki, mənim səsim tutulub, boğazım tutuldu. Yəni, inanılmaz bir şey. Bir dəyərli, axsaqqal, Azərbaycan Respublikasının xalq artisti, hörmətli bir şəxsə qarşı vətəndaşın belə bir şiddətin göstərməyi öz də küçədə insanların gözü qarşısında bu həqiqətən də dəhşət idi. Həqiqətən də dəhşət idi. İndi olay baş verib, günah kimdədir, kim nə dedi, kim nə cavab verdi? Bilirsiniz, bütün bunları təbii ki, araşdırılacaq. Amma istənilən halda bu vəhşilikdir. Bu vəhşilikdir, bu analoqu olmayan vəhşilikdir. İnsanı, yaşlı bir insan, heç onun xalq artisti olduğunu qoyuruq bir tərəfə. Hər şey onun xidmətlərini qoyuruq bir tərəfə. Mədəniyyətimizə göstərdiyi o dəyərli, böyük xidmətləri qoyuruq bir tərəfə. Bir axsaqqala qarşı belə bir hərəkətin göstərilməsi, belə bir şiddətin göstərilməsi özdə hamının gözü qarşısında bu nə deməkdir? Valla, mən bilmirəm. Çox üzüldü. Mənə çox maraqlıdır ki, müəyyən insanlar ümumiyyətlə nə yiyir, nə içir. Səhər ümumiyyətlə hansı bir sosial şəbəkəyə daxil oluruqsa, artıq yorulmuşuq. Bu nədir? İndi... Bu. Götürüb, nə deyirlər? Girov götürüb. Öz balasın. Aydın. Ondan sonra bala öz anasını... Bu şiddəti təbii ki, çox istəyirik. Olay baş verib, hadisə nə olub, indi araşdırılır, ictimaiyyətə yaqın ki, məlumat veriləcək. Amma, amma, xüsusi amansızlıq var. Yerə yıxmaq, onun... O ölə bilərdi. Bu nə deməkdir? Hə, Ağaddaş müəllim bir dənə əl atdı ona, ondan sonra siz görəcəksiniz o adamı yerə yıxdı. Deyirəm ki, əgər bu adamın günahı varsa, ola bilər, indi biz bilmirik nə baş verir. Çox, çox, baxın. Ola bilər, Ağaddaş müəllim birinci çox mülayim, çox mədəni. Tanınmış adama qarşı bu hadisəni törədən adam, sabah cəmiyyətin digər nümayəndələri. Çox mədəni bir insandır. Ondan da dəhşətli hadisə törədən. Və belə insanları artıq sərt cəzalandırmaq lazımdır. Bilirsiniz, nəzarətçilər, onlar xüsusi missiya daşıyırlar. Biz bayaqda şokda yox, onların əsəbləri yerində olmalıdır. Onda belə çıxır ki, onu işə götürəndə psixologlar, psixoloji müayinədən keçir. Həmişə belə olur. Yaxşı öyrədən adam, çox zaman gəlir adama qarşı belə hərəkət. Amma kimi vurarsan deyir çörəyi verənədən söhbət olur. Amma bu adamın bu vəhşiliyi törətməyi, bu dəhşətdir. Ümumiyyətlə, adiyyəti qurumlar mütləq ona çox ciddi bir reaksiya verməlidir. Bu heç yerdir. Aha, aydındım. Ümumiyyətlə, mən sizə bir söz deyim. Görünən görüntülər çox belə nətər deyərlər. İnsanın ürəyini üzən, qəlbini ağrıdan. Həqiqətən də çox pis təsir göstərdi bizim hamımıza. Çox gözəl bizim əhval ruhiyyəmiz var idi. Yəni, o görüntüləri biz seyr elədik, dəhşətə gəldik. Mən yenə də deyirəm, səhvsiz bu dünyada heç kim. Heç kim yoxdur. Belə bir insan yoxdur ki, bu həyatda bunun səhvi olmasın. Mən indi yenə deyirəm, hüquq-mühafizə orqanların əməkdaşları aydınlaşdıracaqlar. Ola bilər ki, məsəl üçün, mən yenə də deyirəm, inanmıram ki, o Ağaddaş müəllim belə bir böyük bir səhvə yol versin. İstənilən halda, məsələn, hökumət var, polis var, ondan sonra onun çox, məsələn, yerlər, qurumlar müraciət etmək üçün əlbəttə Allaha şükürlər olsun. İstənilən vətəndaşın müraciətinə baxılır. Laf elə onu ictimailəşdirə bilərdi, məsələn, deyə bilərdi ki, belə bir hadisə olubdur, tutaq ki, əgər onun hüquqları pozulubsa. Amma nə dərəcədə doğru haldı ki, küçənin ortasında axsaqqal, yaşlı özdə xəstə, biz vaxt oldu, zaman oldu, biz hamımız Ağaddaş müəllimin səhhətinlə bağlı nə qədər burada dualar elədik, nə qədər Allaha dua elədik ki, ay Allah, bu gözəl sənətkarımızı bizə bağışla, onun canına qıyma. O uzaqda olan günlər deyildi, bu yaxın vaxtların hadisəsi idi. İndi yaşlı adamdır, axsaqqal adamdır, nə olar? Yola vermək olardı, əgər nəsə olubsa. Amma onu bu şəkildə cəzalandırmaq,
onu yerə yıxmaq, ona belə xəsarətlər yetirmək həqiqətən ürək ağrıcı bir olaydı və yəqin ki, yaxın zamanlarda Daxili İşlər Nazirliyi bu haqda dəqiq rəsmi, bizə məlumatları çatdıracaq ki, Daxili İşlər Nazirliyinin rəsmi açıqlaması var. Birinci ilkin. Bəli, ilkin açıqlama var və bu dəqiqə araşdırma gedir. Yəqin rəsmi məlumatda daxil olacaq ki, səbəb nə olub, əsas yaranan səbəb. Yəni orada bizim gördüyümüz mənzərə oradan da çox dəhşətli bir mənzərə idi, utanç verici bir mənzərə idi. Elə hamımız üçün vətəndaş olaraq utanç verici idi. Çünki bir insana qarşı, ümumiyyətlə bu Ağadaş Ağayev deyil. Qeyri bir insandır. Əgər sənin hüquqlarını pozub sənə qarşı nəsə bir nalayiq hərəkət mi edib, ya nəsə də bilmirik nə baş verib. Hüquq mühafizə orqanları var, müraciət edib tədbir görsünlər. Yəni sən zorakılıq göstərməklə nəyi nümayiş etdirmək istəyirsən? Və görsənilən çox iyrək bir insandır. Ağadaş mənim üzr istəyərdi ondan. Deyərdik ki, bağışlar, ola bilər hansısa bir yanlışlar yolmuş. Bu, bilirsiniz, bütün bunları həyata keçirmək olardı. Mənə çox qəribə gələn bir şey də var. İndi o görüntülər, bilmirəm, haradan paylaşılıb, kimsə çəkibmi, yoxsa... Binanın kamerasından. Binanın kamerasından. Əslində, onlar qanunsuz yayılmadı. Onlar, əslində, mən tanımış simaların o cür videolarının yayılmayının tərəfdarı deyiləm. Məncə də. Çünki olub, hadisəni, hüquq mühafizə orqanları qoyuna dəyər versin, qiymətləndirsin, nə tədbir varsa görsün. Bunu İctimaiyyət arasında, insanların gözünün qarşısında onu niyə o vəziyyətdə göstərmək lazım? Mən bunu qətiyyət. Mən həmin o videonu yayan adam var, mən onun da məsuliyyətə cəlb olunmasının tərəfdarıyam ki, olmaz elə şey.